Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə bütün əşyaları ilə satılan 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Evimiz həqiqətən də əladır. Çəkişə başladıq qonaq otağından. Yerləşmə yeri Xırdalan şəhərində Avparkın bir küçə aşağısında Heydər Əliyev prospektindən 100 metr məsafədə. Biri bir qonaq otağı. Evimizin, bax burada dəhlizdir. Burada belə bir Anderson yığılıb. Hamam ayarı yolsu. Qaz, su, işıq hamısı daimi. Tərtəmiz gül kimi evdir. Burada uşaq otağıdır. Bax, belə bir uşaq otağıdır. Tam əşyalı. Nə var qoyurlar, çıxırlar. Evimiz tam mülkiyyət çıxarışdır. Yəni torpağın da çıxarışı var. Evində bu evi ipoteka şərti də götürə bilərsiniz. Bax burada da ki böyüklər üçün olan yataq otağıdır. Keçin evimizin mətbəxinə. Evimizin mətbəxi belə bir mətbəx. Evin internetində qədər var. Tam mülkiyyət. Və keçək indi. Bax burada həyəti olub. Ev sahibi bax buranı üstün bağlayıb. Bax burada belə bir şkaf yığıb. Buralar da istipoldur. 5 daş kürsü üzərindədir evimiz. Düz Parkın yanında yolla məsafəsi qeyd etdiyim kimi 100 metr. Qiymət 115 min manat. Kim alsa Allah xeyir versin.